Salam dəyərli izləyicilər, ölkədə baş verən ən son hadisədən anında xəbərdar olmaq üçün günün yeni xəbəri rəsmi YouTube kanalına abunə olmaqla xəbərdar olun. Aktyor Elcan Əslovun avtomobilini əziblər. Referans Az Medianers Az'a istinadla xəbər verir ki, bu barədə aktyor sosial media hesabında məlumat verib. Aktyor bildirib ki, hadisə Dubayda olarkən baş verib. Gecə oteldə yatdığım yerdə maşını vurub qaçıblar, nömrəsini verib. Amma söndürüb, yoxa çıxıb. Yaxşı bir vlog alınır, hamısını çəkirə. İndi polisə gəlmişəm ki, adamı tapaq.